Ümumiyyətlə, qırmızı qurd eşənəyi, mən deyərdim ki, sistem xəstəliklərinin içərisində ən təhlükəlisi, belə deyərdim ki, olanlardan biridir. Çox çətin müalicəyə tabi olan bir xəstəlikdir. Özünü çox kəskin formalarda göstərə bilir və gedişatı da ağır bir xəstəlikdir. Və biz bu tip xəstəlikləri müalicə eləyəndə xəstəliyin durumuna görə müalicələr aparırıq. Çünki burada nədən ehtiyatlı olmaq lazımdır? Burada xəstənin immun sistemini çox gücləndirəndə residivlər artır, yəni səpkilər çoxalır. Bəzən immun sistemini salmaq lazım olur ki, residivlik azalsın və onda da xəstəliyin sağalma prosesi gedişir. Görürsünüz, o tip xəstələrə uzun müddətdə nələr təyin edir həkimlərimiz? Hormonal dərmanlar. Hormonal dərmanlar içəndə xəstə özünü yaxşı hiss edir. Amma xəstəlikdən müalicə alınmır və xəstə ömrünün axırına qədər bunu içmək məcburiyyətində qalır. Buna görə də, məsələn, aparılmış təcrübələrdən bu aydın olmuşdur ki, bədəndə T limfositlərinin qalxması əgər çoxalıbsa, bu xəstəlikdə ümumiyyətlə sistem xəstəliyi və əsasən də qırmızı qurd eşənəyində ağırlaşmalar baş verəcək. Çünki T limfositləri çoxalıbsa, xəstəlik kəskin formada artacaq. Amma supresor hüceyrələrin artması, yəni supresor hüceyrələr, belə deyim, ehtiyat hüceyrələr, bunların artması isə, belə deyərdim ki, T-killer hüceyrələrini azaldır və bədənin ehtiyat, belə deyim ki, balanslaşmış immunitetini qurur. Bax, bunları artırmaq lazımdır. Bunların üstündə işləmək lazımdır xəstəliyin gedişatında. Sonra makrofaqların bədəndə miqdarını artıran dərman vasitələrindən istifadə eləmək lazım. Bax, bir dənə sadə bir misal deyim, propolisin üzərində aparıblar, sınaqlar aparıblar, propolis qəbul edən xəstələrdən sonra və görüblər ki, uzun müddət xroniki xəstəlikdən əziyyət çəkən insanlarda makrofaqların miqdarında güclü sürətdə artım baş verir, propolis qəbul edəndən sonra. Bax, bu tip xəstəliklərdə də makrofaqların miqdarını artırmaq lazımdır. Mən ona görə deyirəm, xəstəliyin dövrünə uyğun bu müalicələr aparılır. Bax, məsələn, mən təyin edirəm xəstələrimə qarazirə yağı və yaxud da qarazirənin özünü bir müddət qəbul edirəm və xəstəliyin gedişatına baxıram. Əgər residivlik artmayıbsa, yaralar çoxalmayıbsa, qaşınmalar çox deyilsə, bunu davamlı müalicələr aparıram. Qarazirənin özünün təyin olunmasında alimlərin çox kəskin fikirləri var, bir-birinə əks olan fikirlər var. Bir qrup deyir ki, xəstəlikdən yaxa qurtarmaq üçün uzun müddət qəbul olunmalıdır. Bir qrup deyir ki, qəti olmaz. Ona görə qəti olmaz ki, immuniteti artıracaq. İmmuniteti artırır və... Amma xəstəlikdən sağalmaq da lazımdır. Xəstə insan xəstəlikdən ölməli deyil ki, xəstəlikdən sağalmalıdır. Buna görə də aparmaq lazımdır qarazirə ilə hissə. Məsələn, heç olmasa gündə 1-2 çay qaşığı da olsa aparmaq lazımdır müalicəni. Ud hindi ilə aparmaq lazımdır. Ud hindi də özü də çox güclü immunitet qaldırmasa da iltihab əleyhinə təsirləri var. Propolis ilə müalicə aparmaq lazımdır. Sonra çiçək tozu var. Çiçək tozunun tərkibində 22-ə qədər amin turşu var. Bax, bu da bədənin balanslaşmış immun sistemini yaxşılaşdırır. Bundan müalicələr aparmaq lazımdır. Bax, bu tip müalicələri apara-apara xəstədə o residivliklərin miqdarını kəskin sürətdə aşağı salmaq olur. Deməli, daha çox təbii istehsal olunmuş, məsələn, propolis kimi və s. məhsullara üstünlük verəndə bitkilərə daha yaxşı olur. Sintetik, məsələn, dərmanlar biraz burada vəziyyətdir. Mən ümumiyyətlə, sintetik dərman bizim işimiz deyil. Yəni, mən o haqda nə deyə bilərəm? Sadəcə olaraq qurd eşənəyində deyirəm. Yəni, burada... Bizim işimiz budur ki, bəli, bizim işimiz budur ki, xəstəyə biz dərman bitkilərindən nə verə bilərik və xəstə nəyə təyin olunmalıdır? Bax, xəstə bu kələmin sortlarından, kələmdir, gül kələmdir, brokolisidir, brüssel kələmidir. Bax, bunların hamısından zəngin miqdarda istifadə eləməlidir, kahıdır. Bunların hamısından salatlar hazırlamalısınız, salatın üzərində alma sirkəsidir, zeytun yağıdır, kələmlərin sortlarıdır, köçdür. Bax, bunlardan qarışıb bol-bol qəbul eləməlisiniz, bədənimizi qələvi mühit yaratmalısınız. Hətta siz... Deməli, xüsusi lakmus kağızları var. Bax, bu lakmus kağızları alıb CD-vizin qələvi ölçülərinə nəzarət eləməlisiniz ki, 7-nin üstündə olmalıdır. Bax, bu hallarda bu xəstəlikli sistem xəstələrində yüngülləşmələr baş verir. Əgər bunları eləməsəm, mən gündə ət yiyəcəm, gündə bozbaş yiyəcəm, gündə pişmiş yeməklər bol-bol yiyəcəm, turş mühiti qaldıracaqam, yox. Burada xəstəlik kəskin sürətdə arta bilməz, artmalıdır, yəni sağalmaya doğru gedə bilməz.